Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən mayalı qat-qat xəmirini necə hazırlayıramsa, onu sizinlə paylaşacağam. Bu üsulla artıq neçə illərdir edirəm və hər zaman da çox məmnun qalıram. İnsəkeçi hazırlama qaydası. İlk öncə 300 ml ilıq suyu qaba əlavə edirəm. Üzərindən 2 xörək qaşığı üzüm sirkəsi əlavə edirəm və 1 yumurtanın sarısını əlavə edib, 60 qram da ərinmiş kərə yağı əlavə edib, yaxşı-yaxşı qatışdırıram. Sonra ələnmiş unun üzərindən 1 çay qaşığı maya, 2 çay qaşığı duz və xəmirin ortasına sulu qaşımı əlavə edib, əlimizlə çox kövrək bir xəmir yoğururam. Əgər artıq un getsə sizin hazırladığınız xəmirə, o yumurtanın böyüklüyündən, kiçikliyindən asılıdır. Xəmirim artıq hazırdır. 15 dəqiqədə yoğururam xəmirim və xəmiri 2 hissəyə bölüb, baxın içinə necə gözəl şəkildə yoğrulub və bir hissəsini isə açıram. 1 sm qalınlığıma qədər açacağım. Xəmiri açdım, qalınlığı 1 sm-dir və 250 qram kərə yağını xəmirin üzərinə yeridirəm. Bir kündəyə 250 qram yağ gedir, 2 kündəyə 500 qram yağ əlavə edəcək. Yəni, bir kündəyə 250 qram yağı, baxın, belə hər tərəfinə çəkirəm. Yağ isə ev temperaturunda yumşalan yağ olmalıdır. Sonra konvert kimi bükürəm. Hər iki tərəfdən, sonra 4 tərəfə. Sonra streç vasitəsi ilə xəmiri büküb, hər tərəfindən bağlayıb, yarım saatlik dondurucuya qoyuram. İkinci kündəni də eyni birinci kündə kimi yayıram. Eyni qayda ilə burada da 250 qramlıq yağı xəmirin üzərindən yayıram. Mən bir haşiyə çıxım ki, mən yağ möcüzə kərədanına möcüzə yağından istifadə edirəm. Eyni bu xəmiri də konvert kimi bükürəm və dondurucuya yarım saatlik qoyuram. Yarım saat keçdi və mən birinci qoyduğum xəmiri buzluqdan çıxartdım və oxlovla açıram. Hələ ki, rahat açılır. Haçan gördünüz ki, oxlova yapışır, onda unlaya bilərsiniz biraz. Aça bildiyim qədər xəmiri açıram. Siz də aça bildiyiniz qədər xəmiri açın. Sonra hər tərəfini yenidən bu cür konvert kimi bükürəm və təzədən bükdüyüm xəmirin üzərindən oxlovla açıram və haçan gördüm ki, xəmir yapışır oxlova, onda artıq xəmiri bükəcəm. Və bu qayda ilə 3 dəfə xəmiri bu şəkildə yarım saat, yarım saat, yarım saat dondurucuda saxlayıram və hər dəfə də bu şəkildə konvert kimi açıram, bükürəm və 3-cü dəfə artıq xəmiri büküb dondurucuda saxlaya bilərsiniz və istədiyiniz zaman çıxardıb istifadə edə bilərsiniz. Bu cür xəmir dondurucuda 3 ay, 4 ay, hətta 5 ay belə qalır, yəni heç bir şey olmur. Və bu da mənim sizinlə paylaşmaq istədiyim mayalı qat-qat xəmiridir. Çox asan, yəni ərsəyə gəlir və dondurucuda da ürəyiniz istədiyiniz zaman çıxartdıqda birinci dondurucudan çıxardan kimi mətbəxdə stolun üstünə qoymayın. Birinci qoyun soyuducuya, yəni dondurucunun üst gözü soyuducuya. Orada yarım saat, 40 dəqiqə qaldıqdan sonra çıxardıb mətbəx stolunun üstünə qoyun ki, xəmir parçalanmasın. Yəni, çox adam şikayətlənir ki, mənim xəmirim çatlayır, qırılır. Bu, məhz birbaşa dondurucudan mətbəx stoluna çıxardıb qoyduğunuz üçün də sizin mayalı xəmirləriniz, yəni qat-qat xəmirləriniz çatlayır və qırılır. Ona görə də bunu mütləq nəzərə alın. İlk öncə mən içliyini hazırlayıram. Sadəcə pendirdən istifadə edəcəm. Siz kəsmikdən də istifadə edə bilərsiniz. Adından göründüyü kimi də xaçapuri sözünün mənası kəsmikli çörək deməkdir. Pendir əgər suludursa, mütləq onun aşı üzərindən saxlayın ki, suyunu süzsün. Quru olmalıdır pendir. Xəmirinin reseptini isə artıq mən sizinlə paylaşmışam. Videonun alt bölümündə də linkini qoyacağım. Baxmayanlar baxa bilərlər oradan. İndi mən göstərəcəm necə hazırlayıram.
Xəmirə ilk öncə bir az un vuracam, yaxşı açılması üçün. Ondan sonra xəmiri aça bildiyim qədər ən nazik şəkildə açacam. Açılmış xəmirin qalınlığı 1 sm olmalıdır. Ona görə nəzərə alın, qalın olduqda içi həm çiy kimi qalır, həm də ovuntusu bilinmir. Yəni xaçapuri xırt-xırtlığı, yəni bilinmir. Yumuşaq olur, amma xırt-xırt olmur. Mən xəmirim baxan elə bu uzunluqda da açıldı, gördüyünüz boyda. Və uzunluğuna da 3 hissəyə, eninə də 3 hissəyə, 3, yəni hissə kvadrat-kvadrat bölüklər edəcəm. Əgər bir şeyi nəzərinizə çatdırım ki, mən bunu etmişəm, çox da məmnunam. Marketlərdə kvadrat-kvadrat qat-qat xəmirlər satırlar. Onu siz evdə də baxın, bu cür kəsib, aralarına pinqvin kulyuk və yaxud streç kulyuk çəkərək saxlaya bilərsiniz. İstədiyiniz zaman da bir saat əvvəl çıxardıb, yəni istifadə edə bilərsiniz. Baxın, bu kvadratı götürün, üzərinə streç kulyuk bağlayın, ondan sonra obrini, yəni üstünə qoyun, eyni nəticəni siz də evdə özünüz edə biləcəksiniz. Sonra içliyini isə pendir, yəni ovuntusunu, yenə də deyirəm, pendir tam quru olmalıdır. Əgər evdə suyun içində saxlayırsınız, siz də mənim kimi əvvəlcədən aş süzəndən süzgəcin içində saxlayın ki, suyunu tam süzsün. Həmin ovuntunu qoyuram düz ortasına xəmirin. Üzərindən isə fındıq boyda kərə yağı qoyuram. Yəni, hər xəmirin üzərindən içliyi qoyub, üzərindən fındıq boyda yağ qoyuram. Sonra qıraqlarını məktub şəklində bükürəm. Yəni, hər tərəfi yaylıq kimi bükürəm və mütləq yəni, sıxın hər tərəfini yaxşı-yaxşı əlinizlə bağlayın ki, açılıb, yəni pişdikdə aralanmasın, ağzı yəni açıq qalmasın. Əlinizlə bərk sıxın, yəni. Hamısını bükdükdən sonra qıraqda bir 15-20 dəqiqə belə bu şəkildə, yəni yumurtasız saxlayıram. Çapurlərin üzərini isə yumurta sarısı, bir yumurta sarısı, 2 xörək qaşığı süd, 1 xörək qaşığı duru yağ və yarım çay qaşığı sarı köklə rəngləyirəm. Yumurtanı sürtdükdən sonra hər xaçapurinin üzərindən 3-4 yerdən çəngəl vasitəsilə deşiklər açıram. Havasının çıxması üçün. Və əvvəlcədən qızdırılmış sobada 200 dərəcədə üzəri qızarana qədər pişiririk. Və 30 dəqiqə sonunda xaçapuriləri artıq mən sobadan götürdüm. Həm altı, həm üstü çox gözəl pişibdi. İndi mən sizə altını göstərəcəm, necə pişdiyini. Baxın, altı necə gözəl pişibdi. İsti olduğundan əlimdə narahat tuturam. Mən indi sizə xəmirin necə ovuntulu, necə qat-qat olduğunu göstərəcəm. Əl vurduqda belə oğulur, tökülür. Dadı isə çox ləzzətlidir. Mütləq bir dəfə də olsa sınayın və əmin olacaqsınız. İndi mən danışmayacağım, sadəcə səsini sizə getdirəcəm. Və səsindən də eşitdiyiniz kimi çox xırçıltılı, çox dadlı bir xaçapuridir. İnşallah ki, hazırlayarsınız, çox məsrəf etmədən evdə əlinizin altında olan ərzaqlarla edirsiniz. İnşallah ki, siz də hazırlayıb bəyənərsiniz. Göz haqqınızı halal edin, Allah hər kəsin süfrəsini bol etsin. İnşallah bəyənərsiniz, bəyənib abunə olub like etməyi unutmayın. Sağ olun.